Salam, kanalımıza hoş geldiniz. Bugün sizinle çok lezzetli, hamının beğeneceği ıslak kek reseptini bölüşmek isterim. Qeyd edim ki, bu reseptin içerisinde olan erzaklar evde asanlıkla elde edebileceğiniz erzaklardır. Önceden xahiş edirəm, əgər videomuzu beğenseniz, beğen düğmesine basmağı ve abone olmağı unutmayın. Kekimiz için bize lazım olan ərzaqlar 1 stəkan pesok, 1 stəkan un, 1 stəkan duru yağ, 1 stəkan süt, 4 ədəd yumurta, 1 ədəd 25 qramlı kakao, 1 ədəd vanil və 1 ədəd kabartma tozu. Kekimizin sosu için isə bizə lazımdır yarım stəkan duru yağ, yarım stəkan pesok, 1 stəkan süt və şokolad istədiyiniz kimi bitter və yaxud istədiyiniz ola bilər və 25 qram kakao. İlk əvvəl yumurtamızı və şəkər tozumuzu ağarana qədər mikser vasitəsilə çırpırıq. Daha sonra isə üzərinə yağımızı əlavə edib yenidən mikser vasitəsilə çırpırıq. Daha sonra isə südümüzü əlavə edib çırpırıq. Daha sonra isə vanili, kabartma tozunu və unumuzu əlavə edib tam qarışana dək mikser vasitəsilə çırpırıq. Bu keksi əminəm ki, evdə hamı çox bəyənəcək. Həm çox asan hazırlanır, həm də çox ləzzətli olur. Unumuzu da tam qarışdırdıqdan sonra kakaomuzu əlavə edirik. Yenidən mikserlə tam qarışana dək çırpırıq və daha sonra isə istədiyiniz bir qabın içərisinə ala bilərsiniz. Təbii ki, 4 bucaq daha yaxşı alınır. Həmin qabın içərisini bir kist vasitəsilə yağlayırıq ki, yapışmasın. Və alınan xəmrimizi qabımızın içərisinə tökərək sobada bişiririk. Pişməyini yoxlamaq üçün arada bir çöp vasitəsilə yoxlayın. Əgər çöpə heç bir şey yapışmırsa, bilin ki, yəni xəmir yapışmırsa, bilin ki, tam bişib. Kekimizin sosunu hazırlamaq üçün isə bir qabın içərisinə şokoladı, südü, duru yağı, şəkər tozunu və kakaonu əlavə edirik. Və gördüyünüz bu şəkildə qarışdırırıq, daha sonra isə ocağın üzərinə qoyub bişiririk. Hamısını əriyib bir-birinə qarışmalıdır. Bunu elə vaxtı edin ki, tam xəmirimiz bişən vaxtı edin ki, hər ikisi isti olmalıdır, soyuq olmasın. Və daha sonra bişdikdən sonra belə bir şəkildə bıçaqla kəsirik. Başqa formada da istəsəniz o formada da edə bilərsiniz, amma bu şəkildə daha gözəl alınır. Bu keki qonaqlarınız gəldiyi zaman hazırlaya bilərsiniz. Həm görünüşü çox qeyri-adi olur, həm də çox dadlı olur. Kəsmə prosesi bitdikdən sonra isə isti olan sosu kekin üzərinə əlavə edirik. Videoda da görsənir ki, istidir, yəni
qabarcıqlar çıxır. Hər tərəfə bərabər yayılacaq şəkildə üzərinə əlavə edin. Və biraz gözləyin ki, canına çəksin, yəni tam özünə çəksin. Və özünə çəkdikdən sonra isə üzərinə istədiyiniz bir şəkildə bəzəyə bilərsiniz. Bu şokoladla da bəzəyə bilərsiniz və yaxud qoz fındıqla da bəzəyə bilərsiniz. Və hazırdır. Sağ olun, gələn videolarda görüşmək üzərə. Əgər hazırlasanız, mütləq bizimlə rəylərdə fikirlərinizi bölüşməyi unutmayın.